Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi Qurban Bayramı ilə əlaqədar sürücülərə müraciət edib. Muğan televiziyası xəbər verir ki, müraciətdə vətəndaşlara qurbanlıq üçün nəzərdə tutulan satış və kəsim mərkəzlərində olarkən dayanma durma tələblərini pozaraq yolun hərəkət hissəsini zəbt edərək digər vətəndaşların narahatlığına səbəb olmamaq, eləcə də pandemiya şəraitində müəyyən edilmiş qaydalara da əməl etmələri tövsiyə olunub. Eyni zamanda bayramla əlaqədar uzaq məsafələrə şəxsi avtomobillərlə hərəkət edən sürücülərdən nəqliyyat vasitəsinin texniki sazlığına əmin olduqdan sonra yola çıxmağı, istirahət rejiminə əməl etmələri və yol hərəkəti qaydalarına diqqət yetirmələri xahiş olunub. İmran Zeynalov, Muğan TV.